baxma yaşayış durumumdur. 3 ay 4 aydır mən ailəm ət üzünə həsrət 2 manat 50 qəpiklik olan toyuğum budur, mən almaq imkanım yetmir. Mən ailə sosial durumum, vəziyyətim çətin vəziyyətdəyəm. Və orada da özü görürsünüz, ağzı xarı yatan mən ürək qüsurlu, epilepsiyalı xəstə qızım. Və Mahmudova Konu Telman qızı. Kanalımıza müraciət edən Telman Mahmudov bildirir ki, o ikinci qrup əlildir. İki övladı var. Həyat yoldaşı görmə əngəllidir. Övladlarından biri isə ürək qüsurludur. Vətəndaşın sözlərinə görə onun əlilliyi səbəbiylə Dövlət Sığorta Komissiya şirkəti tərəfindən ödənilməli olan 6600 manat vəsaitdən 660 manat ödənilib. Yerdə qalan 5940 manat vəsait isə ödənilmir. Deyir ki, bundan əlavə maddi vəziyyətinin yaxşı olmadığı üçün adiyyatı qurumlara müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Problemlər ondan ibarətdir ki, gördüyünüz kimi mən ailəm fiziki qüsurlu ailəyi, üzr istəyirəm, ailəliyəm, 2 az yaşlı evladım var, biri ürək qüsurudur. Orada gördüyünüz kimi əziyyət çəkir, surur qalıb epilepsiyasından. Yoldaşım görmə qabiliyyəti yoxdur demək olar ki, çox az miqdarda görə 50 ildir. Özüm də hərbi xidmət zamanı xəsarət almışam, ikinci qrup əliləm. Problem nə az nə çox, imkansızlıq, dolana bilmirəm. Gəlmişəm, kirayədə yaşayıram, yataqxanalı şəkildə bundan da bətər şərait vəziyyətdədir, çox çıxılmaz vəziyyətdəyəm. Bütün adiyyatı qurumlara, ölkə başçısı cənab prezident İlham Əliyevə, hər yerə müraciət eləmişəm, bizə köməklik göstərilsin, adiyyatı qurumlara göstəriş versin, bizlə maraqlansınlar, bir rifah halımız yaxşılaşsın, heç bir köməklik görmürük. Mənim birinci problemim bundan ibarət ki, hərbi xidmət zamanı aldığım xəsarətlə bağlı Dövlət Sığorta Komissiya şirkətinə cənab prezidentin imzaladığı fərmana uyğun olaraq bizə 6600 vəsait ödənməsini ikinci qrup əlilən. Mənə Dövlət Sığorta Komissiya şirkəti gördüyünüz kimi 660 manat vəsait ödəyib, 5940 manatım ortada yoxa çıxıbdır. Bu yaxınlarda başqa bir televiziya kanalını çağırdım. Televiziya kanalında sığorta şirkətinin əməkdaşı məlumat yalından yayıdı ki, güya mənə sığorta ödənişi yox, yardım ödəyib. Sənəddə də gördüyünüz kimi, məndə məktub gəlib ki, sizə sığorta ödənişi 660 manat düşür. Yəni, ictimaiyyət də çaşdırırlar, yalan məlumat verirlər. Mən də istəyirəm ki, bu öz başına son qoyulsun. Bizim haqqımız düzgün ödənsin sığorta şirkəti tərəfindən. Çobutluq da çıxmasın həkim səyyançarlığına görə. Mən uzun illər hərbi xidmətdən qayıdandan 2 ay sonra məndə ağırlaşmalar baş verdi. Səhiyyə müəssisəsinə müraciət elədim. Səhiyyə müəssisəsi dəfələrlə tibbi sosial ekspertiziya komissiyasına 2005-2006 ildən göndəriş göndərdi. 50 təyinat verilməsi üçün tibbi sosial ekspert komissiyası tərəfindən mən həkimlərin göndərdiyi diaqnoza imtina cavabı gəlirdi. 10 il kimi bu həkim nəzarətində oldum, müraciət elədim, 50 statusunu ala bilmədiyim üçün 2017-ci ildə Şəki İnzibati İqtisadi Məhkəməsinə müraciət etdim. Məhkəmənin obyektiv araşdırmasından sonra məhkəmə qərarı ilə mənə 2005-ci ildə hərbi xidmət zamanı aldığım xəsarətə təsdiq olaraq 2-ci dərəcə əlili elan edildi, qərar verildi. Bundan sonra 2017-ci il dekabr ayının 25-dən mən 2-ci dərəcə əlilliyə görə müaminət dövlətdən alıram. Nə qədər alırsınız? 130 manat. Yoldaşım da 130 manat müaminət alır gözlərini görməməsinə görə. Bu da heç görməyən adam da götürüb 2-ci qrup veriblər. Yəni 260 manatla mən 4 nəfər ailə ilə 200 manat kirayə verib yaşayıram. Mən çətin vəziyyətdəyəm. Yəni mən adiyyatı qurumlardan köməkli istəyirəm. Birinci növbədə mən sığorta pulum ödənsin. İkinci növbədə, xalqiyyə nimədə baxarsınız, hərbi qulluq əliliyəm, mən bürüncündə balalarım 6 ayda, 3 ayda ət yemir. Allahın dedim, 1 kilo 2 manatlıq toğum bunu ala bilmirəm. Çünki aldığım müamilətimi mən kirayəyə verirəm. Mən adiyyatı qurumlardan köməkli istəyirəm, mən bu vəziyyətimi nəzərə alsam, dövlət başçısının imzaladığı bir dəfəlik ödəməni sığorta şirkətindən nə tərcə tapşırıq verilsə, o tapşırığı Dövlət Sığorta Komissiya şirkəti düzgün icra eləsin. Mənə 6600 yerinə 5940 manat pulumu kəsdilər. 660 manat pul ödəyiblər. Mən haqqımı tələb edirəm. Haqlı olaraq da narazıyam. Uşağınız da xəstədir, əməliyyat keçirir. Deyirlər ki, 6 ay banisada yatmalıdır. 2 xəstəlik daşıyır. Epilepsiya, sudurqa tutmaları. Özü də bilirsiniz, arazda da yatır. Ürək əməliyyat kağızı da buradadır. 6 ay banisada yatmalıdır. Mənə də yoldaşım gözdən əlli olduğuna görə, öydə əlavə çörük uşağı olduğuna görə, səhhəti buna imkan vermədiyi üçün biz banisada uşağı yatıra bilmirik. Ev şəraitində
Belə duran özündə gecə saat 1-in yarısında skoru çağırdım. Skoru yada düşə bilmədi. Onu da sizə göstərdim, yəqin ki bilirsiniz. Taksi tutub mən apardım Topçubaşov xəstəxanasına. Gecə saat 3-də mən həkimdən gətirdim uşağı öyə. Büyük səhər-səhərə sudurqa tutur. Yəni problemlərim çoxdur mənim. Mən istəyirəm ki, adiyyatı qurumla mənim müraciətimə baxsın, obyektiv araşdırma aparıb bizə köməkli eləsin. Məsələ ilə bağlı Dövlət Sığorta Komissiya şirkəti ilə əlaqə saxlamağa çalışdıq, lakin dəqiqələrcə xəttə gözləsək də bağlantı yarada bilmədik.